Bir hərbisədə hissəliyəm ki, təzyiqlər olur. Mənim də yəni onu aşağı şəkildə eləyirlər ki, təzyiqlər göstərirlər. Yəni məhkəməyə gəlməyimə şərait yaratmırlar. Yəni dava-dalaşla gəlirəm məhkəmələrə də. İnşallah görürəm ki, yəni bu yuxarıda oturan o vəzifəlilər, o generallar, o ki bu tərtər işində əli olanlar, Hikmət Həsənov, yəni onun yanında olanlar, Xanlar Vəliyev, nə o birisi, bu birisi bura barmaq edirlər ki, yəni bizi susturmaq üçün, amma yəni mən susmayacağım. Haqqımı axıra kimi, yəni nə qədər var, haqqımı tələb eləyəcəm. Yəni bu haqq tək mənim deyil, offshore tərtərdə işləncə görənlərin, ölənlərin hamısının haqqıdır. Onu da yəni tələb eləyəcəm axıra kimi, sona kimi mübarizə aparacağım. Yəni məni işdən çıxarsalar da, yəni ola bilər ki, mən bu efirlərdə müsahibə verdiyimə görə məni işdən də çıxarda bilərlər, şərləyib başqa onsa. Hə, yəni tək olmasa, amma yəni eləyə bilərlər. Çünki yəni bu gedişatlar bunu göstərir ki, mən yəni mətbuata informasiya verəndən sonra mən üzə görürəm ki, hərbisədə mənə təzyiqlər olur. Yəni bunu da yəni bu efir vasitəsilə deyirəm, nə qədər təzyiq göstərsələr də, nə eləsələr də, yəni mən bu haqqımı tələb eləməkdən əl çəkməyəcəm. Yəni bu qədər. Mən Nemət Məhərrəmov zərər çəkmiş. Bəli, mənim özüm Bakı şəhərində qaldığım üçün mənim daimi çağırıblar Tovuz rayonu. Bölmə rəisi çağırıbdır, rəis çağırıb. Orada mənim daimlə bir yerdə olduğu vaxtı mənə zəng gəldi, daim tərəfdən. Zəng gəldi, mən daimlə danışdım. Daim mənə dediyi sözlər oldu ki, sən də haqqı tələb edirsən elə, normal şəkildə elə. Amma kimisə yəni çığıra-çığıra eləmə də. Yəni, bəzi şeylər var dedi, sən bilmirsən, amma özvə yazığın gəlsin. Bu sözləri mənə dedilər. Dedim ki, mən haqqımı tələb edirəm. Mənə bir belə işgəncələr verilibdir. Mən buna görə yəni susmağı məndən istəmə. Deyir ki, orada nə qədər zərər çəkmişlər var. Bu mənim daimin sözü deyil. Sadəcə olaraq onun daimi yanında olan polislər deyibdi bu sözləri. Prosto daim telefonda mənə deyirdi bunu. Deyirdi ki, orada olan zərər çəkmişlər var. O zərər çəkmişlər necə çıxır efir qarşısına? Çəkilir bir qıraqda durur. Siz də elə həmçin elə durun. Özünüzə problem yaratmayın. Mən başa düşmürəm, haqqımızı tələb eləməyək. Mənə bu belə işgəncə veriblər, məni məhv eləyib qorxmuyorlar. Yarıcan olub getmişik. Mənim tələbim nədir? Mənim tələbim və xahişim odur ki, bizə işgəncə verən adamlar, işgəncə əmrini verən adamlar tutulsun. Sizə mən başqa heç nə istəmirəm. Yenə də buradan cənab prezident İlham Əliyev sizə səslənirəm. Bizim səsimizə səs verin, xahiş edirik. Bu cinayətkarları tutun. Biz başqa heç nə istəmirik, valla. Biz nə vaxt desən, hər zaman sizin əsgərimizik. Sabahsı günü bir hadisə olsa, sizlə barabar biz də döyüşməyə hər zaman hazırıq.